イラン経由とかトルまあ、うん、ナシバンからトルコジョージア、うん、そしてバクウなんで、うん、遠回りになってしまいま、うん、すね。そ,すねその点直接バクウと。 Yaponiyanın internet televiziyasının yayımladığı verlişdə aparıcı Kazuya Suishi də Azərbaycan-Yaponya dostluq mərkəzinin sədri, Dünya Azərbaycanlılarının Əlaqələndirmə Şurasının üzvü Xəlil Kələntər, Müasir İslam Araştırmaları Mərkəzinin direktoru, professor Akira Matsunaka Azərbaycanın dövlətçilik tarixi, müstəqilliyinin bərpasından sonra qazanılan oğurlar, ölkəmizin ayrılmaz tərkib hissəsi olan Naxtəvan Muxtar Respublikası, ədəbiyyat tariximizdə xüsusi yer tutan böyük mütəfəkkirlər İmadəddin Nə Səmim və Cəlil Məmməd Qızadə haqqında yapon dinləyicilərə ətraflı məlumat veriblər. Verilişdə həmçinin Azərbaycanın ayrılmaz tərkib hissəsi olan və cari ildə yaradılmasının 95 illiyini qeyd edilən Naxtəvan Muxtar Respublikası barədə ətraflı danışılıb. Qeyd edilib ki, Azərbaycanın ən qədim ərazilərindən olan Şərqin qapısı adlandırılan Naxtəvan dünya sivilizasiyalarının mərkəzlərindəndir. Azərbaycan xalqı bu diyarda qədim tarixə malik zəngin mədəniyyət yaradıb. Bildirilib ki, Naxtəvanın muxtariyyəti dövlətçilik əhnəylərinin davamı olaraq mütəmadi gəlib. Verilişdə həm aparıcı Kazuyasu Ishida, həm də professor Akira Matsunaga şəxsən səfər etdikləri Naxçıvanın müasir inkişafı, turizm imkanları ilə fərqləndiyini Yapon dinləyicilərinin diqqətinə çatdırıblar. Bildiriblər ki, Ermənistan tərəfindən bloka dayalmasına baxmayaraq, Naxçıvan gündən-gündən daha sürətlə inkişaf edir. Bu öy Azərbaycan şairi İmadəddin Nəsiminin həyatı və yardıcılığı haqqında da geniş məlumatın verildiyi verilişdə bildirilib ki, bu böyük mütəfəkkirin anadan olmasının 650 illiyi ilə əlaqədar 20 9-cu il prezident İlham Əliyev tərəfindən Azərbaycanda Nəsimi ili elan edilib. Bu yalnız Azərbaycanda deyil, eyni zamanda bütün dünyada böyük şairin zəngin yardıcılığına diqqətin artmasına səbəb olub. Nəsimi yardıcılığına Yaponiyada da böyük marağın olduğunu qeyd edən professor Matsunaga, gündoğar ölkədə son illər nəşr olunan Türk Dünyası və Azərbaycanı öyrənmək üçün 67 məqalə kitablarında Yapon oxuculara bu böyük şairin yardıcılığı barədə məlumatların çatdırıldığını bildirib. İştirakçılar həmçinin cari ildə Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi Böyük yazıçı, dramaturq, publisist və ictimai xadim Cəlil Məmmədqulzadənin anadan olmasının 150 illiyinin tamam olmasından danışıblar. Qeyd edilib ki, Cəlil Məmmədqulzadə Azərbaycan ədəbiyatının yeni mərhələyə yüksəlməsində müstəsna rol oynayan, bütöv bir ədəbi məktəb formalaşdıran qüdrətli şəxsiyyət idi. Yalnız Azərbaycanda deyil, dünyanın bir çox ölkələrində yaxşı tanınan bu yazıçı həyat həqiqətlərini, ictimai mühiti hər tərəfli əks etdirən və bədii estetik dəyər daşıyıcısına çevrilən rəng arəng obrazlar qalereyası yaradıb. Cəlil Məmməd Quluzadənin meydana gətirdiyi qiymətli dram və nəsr əsərləri parlaq publisistika dərinin humanizm məzmununa malik olub, özündə milli və ümumbəşəri dəyərləri əks etdirib. Azərbaycan da və onun hüdudlarından kənarda geniş yayılaraq milli oyanışa, yeniləşmə hərəcatına yol açan və azadlıq ideyalarının inkişafına güclü təsir göstərən Molla Nəsrəddin jurnalı məhz Cəlil Məmməd Quluzadənin və onun həm fikirlərinin zəngin əməyinin məhsuludur. Professor Naqa Yaponiyada son illər Azərbaycanla bağlı nəşr edilən kitablarda Cəlil Məmməd Qazadə yaradıcılığına və La Nəsrəddin jurnalına xüsusi diqqət yetirildiyini vurğulayıb. Bildirib ki, hələ o vaxtlar Cəlil Məmməd Qazadə Azərbaycan ilə Yaponiya arasında əlaqələrin qurulmasına xüsusi diqqət yetirib, jurnalın səhifələrində Yaponiya mövzusuna həmişə yer ayırıb. Veriliş boyunca Azərbaycan, Naxtəvan Muxtar Respublikası haqqında video materiallar və fotolar nümayiş olunub.